Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Masallı Regional İdarəsinin Evdə Qal, Evdə Yarat təşəbbüsünə mən də yardımlı olan Ostayr kənd sakini Ağayev İsa Siyaboğlu qoşuluram. Və bu Evdə Qal kampaniyası ilə əlaqədar bir şiir yazmışam, istəyirəm onu oxuyam. Koronavirus yayılıb ay aman. Həkim deyir, qorxuludur bu yaman. Yoluxmağa olduqca çoxdur cuman. Kim istəmir, yoluxması başa sal. Çarəsi var, çıxma çölə evdə qal. Bu sözlərə fikir vermir Zeydəli. Deyilənləri o sayır gülməli. Deyir, valla danışırlar məzəli, car çəkirlər, maska taxıb spirt al. Otur cinə, çıxma çölə evdə qal. Zeydəli tək çoxları vardır hələ. Başa salmaq olub çətin məsələ. Versək əgər hamılıqla əl-ələ, deyirəm bəlkə onlar yola gələ. Elimizdə qoymaq olsun pis hal, canım gözüm sənə qurban evdə qal.